düşünürəm ki, beynəlxalq təşkilatların, hökumətlərin, beynəlxalq birliklərin Azərbaycanla münasibətlərində kifayət qədər yanlışlıqlar var. Bunu TOK TV-yə açıqlamasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayev deyib. Sədr qeyd edib ki, Azərbaycana qarşı dəfələrlə sərt addımlar atılacağı bildirilsə də, bu fikirlər yalnız kağız üzərində qalır. Avropa Parlamenti bir il bundan öncə, biraz da əvvəl, Azərbaycanı sərt edən bir qətnamə qəbul etmişdi. Bu yaxınlarda biz bir neçə gün öncə onu şahid olduq ki, onlar Azərbaycan Dövlət Başçısı İlham Əliyevlə görüşdə artıq, belə deyək ki, geri addım atmağa başladılar. Və Avropa Parlamenti Azərbaycanla münasibətlərini bərpa etməyə artıq qərar verib. Artıq həm də Avropa Parlamenti çərçivəsində fəaliyyət göstərən Avranist Azərbaycanın qayıtması müzakirə olunur. Amma o zaman Avropa Parlamenti Azərbaycan üzərinə çox sərt bir təpki ilə gəlmişdi. Amma bunun arxasında dayana bilmədilər. Nə baş verdi? Onların bu sərt təpkisi ilə Azərbaycanda hakimiyyət daha da aqressivləşdi. Mən deyərdim ki, onların bu qətnaməsinin, onların sərt addımının Azərbaycan hakimiyyətinin davranışlarının düzəldilməsində, demokratiyanın inkişafında, insan hüquq və azadlıqlarının, deyək ki, daha da inkişaf etdirilməsində və qarşısının alınmasında onların qətnaməsinin bir rolu olmadı. Amerika Birləşmiş Ştatları, Avropa Birliyi dövlətləri bir çox məsələlərdə Azərbaycan hakimiyyətini tənqid edir, sanksiya ilə hədələyirlər. Təbii ki, mən buna yaxşı baxıram, mən bunu istəyirəm, amma bunun arxasında axıra kimi dayanmaq gücləri yoxdur. Və əvvəllərdə mən onlarla görüşlərdə həmişə bu məsələni qaldırmışdım ki, əgər siz dediyiniz sözün arxasında dayana bilməyəcəksinizsə, əgər Avropa Birliyi deyək ki, Azərbaycan hakimiyyətini tənqid edirsə, hədə qorxu dili ilə danışırsa, və bəzən sanksiyaların tətbiq olunması ilə bağlı məsələləri dilə gətirirsə və sonunda bunu etmirsə, bu Azərbaycan xalqının, demokratiyanın maraqlarına zidd bir addıma çevrilir. Siz bunu edəcəksiniz, dedin. Əgər sizin topunuz, topxananız yoxdursa, müharibə elan etməyin faydası yoxdur. AXCP sədrinin sözlərinə görə, beynəlxalq təşkilatlar və dövlətlərin Azərbaycan hakimiyyətinə ən uyğun təsir mexanizmi dialoqdur. Siz ən yaxşısı dialoq vasitəsilə Azərbaycan hakimiyyətinə təsir etməyə çalışır. Bu və ya digər məsələlərdə onu belə deyək ki, bəzi məsələdə həvəsləndirərəkmi və s. məsələlərlə demək, insan hüquqları pozulmasının qarşısını alın və yaxud Azərbaycan hakimiyyətini deyək ki, islahatlar keçirməyə vadar edin. Bax, bu məsələlər yerini tapmadıqdan sonra onlar tənqid edir, Azərbaycan hakimiyyətini aqressivləşdirir, Azərbaycan hakimiyyəti də sanki acığa düşərək, demək, insan hüquq və azadlıqlarına daha da pozur, demokratiyanın inkişafına daha da böyük əngəllər törədir və s. Artıq 2014-cü ildə Vətəndaş Cəmiyyəti ilə bağlı Azərbaycan hakimiyyəti qanunvericiliyə məhdudlaşdırıcı müəddəyələr əlavə eləyib qanunlara da, Avropa Birliyi dövlətləri, Amerika Birləşmiş Ştatları, beynəlxalq təşkilatlar bununla bağlı çox ciddi sərt tənqidlərə yol verdilər və s. Amma nəticə yoxdur. Nəticə nə oldu? Heç nə. Azərbaycanda vətəndaş cəmiyyəti fəalları, qeyri-hökumət təşkilatlarının sədrləri və digər insanlar da, yəni ekspertlər də belə bir fikirdə idilər ki, Avropa Birliyi komissarlar səviyyəsində, Avropa Birliyinin prezidenti səviyyəsində Azərbaycanda yüksək çinli məmurlarla və prezidentlə birbaşa bu məsələlərin həlli ilə bağlı dialoqa, danışıqlara gedə bilər. Amma sərt retorika ilə vəziyyəti daha da ağırlaşdırdılar. Təbii ki, mən istərdim ki, Azərbaycan hakimiyyətinə çox ciddi təzyiqlər olsun. Çox ciddi təzyiqlər olsun. Azərbaycan hakimiyyətini bu davranışlarından geri çəkdirmək üçün konkret addımlar atılsın. Amma əgər onların bu cəsarəti yoxdursa, bunu etməyə qüvvələri yoxdursa və yaxud bunu etməklə bağlı tərəddüdləri varsa, məsələni daha da çətin bir vəziyyətə salmaqdan çəkinsinlər. Əgər Avropa Parlamenti Azərbaycan hakimiyyətini tənqid edirsə və çox sərt yerinə düşən bir qətnamə qəbul etmişdirsə, arxasında niyə dayanmadı? Və bir il keçəndən sonra demək həmin qətnamədən geri çəkilməyə addımlar atır və təbii ki, bütün bu məsələlər də Azərbaycanda müxalifətə, yəni bizim durumumuza çox pis təsir edir, bizi çox pis vəziyyətə salır və deməyə sözümüz də qalmır. O baxımdan mən düşünürəm ki, Azərbaycan hakimiyyəti ilə münasibətdə beynəlxalq təşkilatlar bir ölçüb, yüz ölçüb bir biçməlidirlər ki, sonradan etdikləri addımlara görə nə bizə peşmançılıq yaratsınlar, nə də özləri peşmançılıq keçirsinlər. Razi Nurullayev sonda vurğulayıb ki, atılan hər addım Azərbaycan xalqına, Azərbaycan müxalifətinə, demokratiyanın inkişafına yönəlmiş fəaliyyət olmalıdır. Vüsal Qarayev, Xumar Cavadqızı, TOK TV.